İndi haqqında danışacağımız 44 günlük vətən müharibəsi iştirakçısını əgər unutmamışsınızsa tanıyırsınız. Çünki onun barəsində, daha doğrusu, onun problemləri haqqında biz müxtəlif vaxtlarda verilişimizdə bəhs etmişdik. Abutalıb Muradov əlillik təyinatı ala bilməməsi ilə bağlı verilişimizə müraciət etmişdi. Biz də onun əlilliyinin qiymətləndirilməsi üçün həkim komissiyası tərəfindən həyata keçirilən əyani müayinədə iştirak etmişdik. Söhbət bu ilin 8 iyul tarixindən gedir. Həkim ekspert bildirmişdi ki, bütün sənədlər qaydasındadır və ona əlillik ilə bağlı 14 gün ərzində cavab veriləcək. Amma heç də bu belə olmayıb. Fədakarlar verilişi yeni mövsümə başladığı zaman Abutalıb Muradov verilişimizin 055-265-44-33 nömrəsinə zəng edərək probleminin həll olunmamış qaldığını bildirdi. Qeyd etdi ki, ona hələ də əlilliklə bağlı bir qərar deyilməyib. Belə olan halda biz də təəccüb hissi ilə çəkiliş etmək məqsədi ilə ikinci dəfə üst tutduq onun yaşadığı evə. Lakin bu səfər başqa ünvana, çünki Abutalıb 2 ay bundan əvvəl uzun müddət idi ki, yaşadığı dayısının evindən çıxmaq məcburiyyətində qalaraq həyat yoldaşı və körpəsi ilə birlikdə kirayə mənzilə köçüb. Bu barədə də danışacağıq, amma əvvəlcə əsas olan əlillik probleminə keçək. O bildirdi ki, əlillik alt sistemində Abutalıbın forma 88 sənədi olmadığından ona əlillik təyinatı aparılması mümkün olmayıb. Buna görə də müsahibim qeydiyyatda olduğu Abşeron rayon poliklinikasına yaxınlaşaraq yenidən forma 88 sənədini sistemə daxil etdirib. Sizin təkilişinizdən sonra əlin müayinədə dəvət edildi. Yenidən çağırdılar sizi, niyə? Çağırdılar ki, forma 88 vurulmayıb, sistemdə yoxdur deyə. Ona görə saxlamışdıq sizi, mənə deyirlər də. Dedim mən, ya yaxşı, bu qədər gözləmişəm, əziyyət çəkəm, heç bir şey demədim. Yenidən komissiya qurmuşlar, keçdim komissiyadan, dedilər, 14 gün, 3 həftə ərzində, bəs, dəqiqdə qərar veriləcək, bəs, narahat olmayın. Bu səfər deyir, yəni 100% mesaj gələcək telefonumuza, nə biləm, nə? Abutalıb sonuncu dəfə ötən ayın əvvəlində əyani müayinədə iştirak edib. 2 həftə ərzində cavab veriləcəyi deyilib. Amma ona nə bir cavab deyən olub, nə də ki mesaj gəlib. Qısası, Abutalıbın problemi bu vaxta dək hələ də həll olunmadan qalıb. 5-ci dəfə deyəcək, komissiya keçirəm də boşun ancaq vaxt yetişsin də əli boş ya verirsə əli verirsinlər verirmirlərsə sənətlərim çözsünlər hər bir xidməti yararsızlıq da vurublar da mənə. Heç bir yanda işlədə bilmirəm. Ailəmi dolandıra bilmirəm. Baxa bilmirəm. Abutalıb ailəsi ilə birgə yaşamaq üçün dayısının evindən Xırdalan şəhərində yerləşən bir otaqlı mənzilə köçüb. Yəni, onun nə evi var, nə də ki ailəsinə baxmaq üçün bir iş yeri. Tək gəlir yeri veteran adının verilməsi ilə bağlı aldığı 80 manat prezident təqaüdüdür. Bütün bu problemləri Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinə də bildirdik. Nəhayət ki, müdaxiləmizdən sonra agentlik Abutalıbın problemini həll etdi. Muradov Abutalıb Vahidoğlu 14-10-cu ay 2022-ci il tarixində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyində əyani müayinə edilib. Müayinə nəticəsinə əsasən müəyyən edilib ki, vətən müharibəsi iştirakçısı Abutalıb Muradovun sağlamlıq vəziyyəti əlillik səviyyəsindədir. Nəticədə əlilliyin müəyyən olunması meyarlarına müvafiq olaraq Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyini və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar 2 il müddətinə orqanizm funksiyasının 35% pozulması barədə qərar qəbul edilib. Bununla da artıq Abutalıb müharibə əlilliyi hesab olunur. Beləliklə, o da dövlət tərəfindən müharibə əlillərinə dəstək məqsədi ilə həyata keçirilən sosial dəstək proqramlarından yararlana biləcək.